Bizdən birinin də anım günü oldu. Bu, Azərbaycan İnşaat və Memarlıq Universitetində baş tutdu. Tədbir iştirakçıları ötüb keçənlər haqqında feilin keçmiş zamanında söhbət açdılar da, qəribədir ki, heç özləri də bilmədən Fuad haqqında ona müraciətlə danışırdılar. Hamı ilə gəlirdi ki, Fuad da buradakı insanların arasındadır. Lakin təəssüf ki, belə deyildi. 20 il əvvəl təhsil aldığı ocaqda tədbirə gələn qonaqları Fuad Qəriboğlu Əsədovun özü deyil, onun barilyefi salamlayırdı. Barilyefin önündə şəhidimizin şəxsində bütün Fuad kimi Azərbaycan insanlarının xatirəsinə ehtiramlarını ifadə edənlər sonradan tədbirin başlayacağı salona keçdilər. Dövlət müstəqilliyimizin bərpası və ərazi bütövlüyümüz uğrunda canlarından keçən insanların ruhu bir dəqiqəli sükutla yad edildi. Müqəddəs şəhidlik adına yüksələ bilmiş Fuadın tərcümeyi halı onun öz ömrü kimi qısadır. Həmin qısa vaxtsa rəqəmlərin dili ilə belə ifadə olunur. 1972-ci il noyabr ayının 25-də Cəbrayıl rayonunun Qucaq kəndində anadan olub. 1989-cu ildə Akademik Mehdizadə adına orta məktəbi bitirib, həmin ildə indiki Azərbaycan İnşaat və Memarlıq Universitetinin Memarlıq Fakültəsinə qəbul olunub. Lakin onun tələbəli illərinin ömrü çox olmadı. Üçüncü kursda oxuyarkən təhsilini yarımçıq qoyub Cəbrayıl rayonundakı özünü müdafiə batalyonuna yazıldı. Fuad həyatımda yəni erkən itirdiyim və unudulmayacaq obrazlardan birisi idi. Fuad cavan idi, yaşda da çox bizdən xeyli kiçik idi. Amma onun ədəbi, onun duruşu, onun vüqarlı davranışı bizə çox şey deyirdi. Əslində o yaşca çoxumuzdan kiçik olsa da çoxumuzun müəllimi idi. O müharibə üçün doğulmamışdı. Fuadı tanıyanlar belə deyirlər. Həqiqətən də, indi onun çəkdiyi rəsimlərə baxanda, yazdığı şeirləri oxuyanda memar olmaq istəyən o gəncin missiyası ilə müharibə anlayışının qətiyyən üst-üstə düşmədiyi görünür. Elə səngərdə həyətlərindəki dağdağan ağacını xatırlayıb yazdığı şeirini oxuyanda da belə fikirləşirsən. Bir cavan dağdağan ağacını oxşayaydım, günəşin istisini özümdə saxlayaydım, qollarımdan uşaqlar yelləncə yasaydılar, sevincdən qanatlanıb quş kimi uçaydılar. Onu müharibəyə elə bu duyğuları çəkdi. Günəşin istisini öz torpağında özündə saxlamaq. Fuad vətən dediyi bu torpaqda dağdağan ağacı olmaq üçün erməni millətçilərinin başladığı müharibəyə getdi. Bu cür insanlar həmişə fədakar olurlar. Həmişə ən təhlükəli, o dalovlu yerdə özləri olurlar. Fuad elə oğlan idi. Fuadın döyüş yolu 1992-ci il mart ayının 28-də Cəbrayıl rayonunun Qışlaq kəndindən başladı. O kəşfiyyat bölümündə idi və bir kəşfiyyatçı kimi qısa müddətdə batalyonda seçilməyə başladı. Ən məsul tapşırıqlar zamanı Fuad Əsədov yada düşürdü. O döyüşlərdə soyuqqanlılığı cəsarəti ilə fərqlənirdi. Buna görə də dəfələrlə mükafatlandırılırdı. Rayonun Doşlu kəndi uğrundakı döyüşlərdə Fuad xüsusilə seçildi. Lakin onun döyüş yolu da ömrü kimi yarıda kəsildi. Sur kəndi uğrunda gedən döyüşlərdə şəhid oldu. Tədbirdə bütün bunlar barədə danışanlar onu da yada saldılar ki, şəhidlərimiz ölməzdi, onların ruhuna dövlət səviyyəsində ehtiramsa, gənclikimizin hərbi vətənpərvərlik tərbiyəsində əvəzsiz rol oynayır. Elə Azərbaycan televiziyasının əməkdaşı Rafiq Həşimovun ssenarisi ilə çəkilən, tədbirdə nümayiş olunan yarımçıq gündəlik filminin də leitmotivi belə idi. Bayrağları bayrağı.